göydən boz yağır. Dovşan daşın üstündə oturmuşdu. Birdən başına bir qoz düşdü. Yaman ağrıtdı. Dovşan ayının yanına gəlib dedi. Yastı daban, xəbərin var göydən qoz yağır? Ola bilməz. Doğru sözümdür. Biri də mənim başıma düşdü. Ayı bu xəbəri tülküyə çatdırdı. Tülkü lələ, ehtiyatlı ol. Dovşan deyir, göydən qoz yağır. Nə danışırsan? Dovşan belə deyir. Tülkü tez özünü sincabın yanına yetirdi. Ay sincab, eşitmisən göydən qoz yağır? Doğrudan. Hə, biri də dovşanın başına düşür. Sincab budaqdan budağa tullanaraq qışqırmağa başladı. Göydən qoz yağır, göydən qoz yağır. Birdən bir qarğaya rast gəldi. Qarğa qardaş, deyirlər göydən qoz yağır. Biri də dovşanın başına düşür. Ay axmaq, o qozu mən atmışdım ki, daşa dəyib sınsın, ləpəsini yeyim. O da dovşanın başına dəydi. Qoz sınmadı, ancaq deyəsən dovşanın başı xarab oldu.